Evinizə, mətbəxinizə istədiyiniz ən gözəl mebeli çox münasib qiymətlərə, yüksək keyfiyyətlə Vəlioğlu Mebel və İnteriyer şirkətindən əldə edə bilərsiniz. Mirvari tonlarında çox gözəl bir mebel, mirvari rənginin alınmasından ötürü 6 rəng boyadan istifadə olunub. Bu gözəl mebeli istədiyiniz ölçüdə, istədiyiniz mətbəxin dizaynına uyğun sifariş edə bilərsiniz. Mebeldə istifadə olunan pələnglər, digər detallar hamısı ağaçdandır, oymalarla xüsusi əl işidir. Mebelin baş hissəsində gördüyünüz həmin o taç eyni ilə əl işidir, oymadır və 24 detalla yığılıb. Nəinki pələng dizaynında oymalarla, hətta at formasında və yaxud da ki, sizin özünüzün istəyinizə uyğun xüsusi detallar da Vəlioğlu şirkəti tərəfindən əl işi oyma olaraq xüsusi keyfiyyətli ağaclarla hazırlanır. Dünyada məşhur mətbəxlərdə gördüyünüz modelləri birə-bir öz evinizdə görə bilərsiniz. Hətta orijinaldan da keyfiyyətlisini sifariş edə bilərsiniz məhz Vəlioğludan. Çox-çox qat-qat münasib qiymətlərə. Çünki bütün bu gördüyünüz detallar hamısı fabriklərlə müqavilələr olduğuna görə məhz Vəlioğlu şirkəti çox münasib qiymətə Azərbaycana gətirir və müştərilərinə də çox münasib qiymətə bütün bu mebelləri sizin evinizdə quraşdırır.